Məmurların etdikləri özbaşınalıqlar insanları təngə gətirib. Məmurların xalqı incitməsi, onu talaması insanları dövlətdən narazı salmaqdadır. Məsələ ilə bağlı Müasir İnkişaf Birliyinin sədri, siyasi şərhçi Mübariz Göyüşlü bunları deyib. Hər birinizi salamlayıram, hörmətli tamaşaçılar. Bugün sizinlə çox önəmli bir mövzu ilə bağlı bir müzakirə təşkil etmək istəyirdim, daha doğrusu müraciət etmək istəyirdim. Biz Azərbaycan xalqı artıq dünya xalqları arasında, bəşəriyyətdə, digər ölkələr arasında qalib xalq kimi, qalib dövlət kimi tanınırıq. Çünki 30 illik işğal problemini biz 44 gün ərzində qalibiyyətlə başa vurduq. Bu problemi həll etdik. Bununla da bizə bu qələbə sevincini yaşadan Ali Başkomandan xalqımız, ordumuz, şəhidlərimiz, qazilərimiz bizim başımızı uca elədilər. Biz bunlara görə hər birinə çox dərin təşəkkürümüzü bildiririk və bildirməliyik də. Və ondan sonra dərhal Qarabağda bir quruculuq, abadlıq işləri başladı. Füzulidə aeroportun tikilməsidir, istər Kəlbəcər tərəfdə tunelin tikintisinin sürətlə davam etməsidir, Zəfər yolunun çəkilişlərinin başa çatmasıdır, Kəlbəcər Laçın ərazisində elektrik enerjisinin verilməsi ilə bağlı işıq dirəklərinin çəkilməsi çox nəhəng bir proseslərdir bunlar hamısı və biz bunların hamısını təqdir edirik. Və bütün bu proseslərdən yanaşı eyni zamanda bizi narahat edən, cəmiyyəti narahat edən məqamlar da var. Bunlar da ondan ibarətdir ki, Prezident İlham Əliyevin təyin etdiyi və etibar etdiyi bəzi məmurlar onun xalqa xidmət edin çağırışını bir sıra məqamlarda unudurlar və xalqa zülüm edirlər. Qarabağda qalibiyyət əldə edən xalqa bu vicdansız məmurların bu cür yanaşması əlbəttə ki, çox ciddi problemlər yaradır. İcra başçıları demək olar ki, xalqdan uzaq adamlardır. Nə onun sakinlərin problemi ilə maraqlanırlar, nə onları diqqətə alırlar. Bir sıra məqamlarda biz icra başçılarından, onların müavinlərindən, şöbə müdürlərindən, hətta şəhid ailələrinə, qazilərə qarşı hörmətsizliklər eşidirik, görürük. Və əhalinin işlə təminatı məsələsində müraciət etdiyi nazirliklər, müraciət etdikləri dövlət qurumları görürsünüz ki, insanların problemlərinə barmaq ararısına yanaşırlar. Və bu qədər problemlər yığılır, həll olmaq əvəzinə daha da uzanır. Nəticədə bir sıra məmurlar bilərəkdən, iri rütbəli məmurlar bilərəkdən, digərləri isə bilməyərəkdən xalqla dövləti üz-üzə qoyurlar. Və insanlarda bir narazılıq ovqatı yaratmağa çalışırlar. Onlar bu əməlləri ilə prezidentin əziyyətini, zəhmətini həm də sanki yerə vururlar. Halbuki Azərbaycan prezidenti İlham Əliyev illər uzunu çalışdı və bizim üçün çox böyük bir problemə çevrilən Qarabağ məsələsini həll etdi. Bu məmurlar bizim bu müharibədə qazanılan zəfərimizi, xalqla dövlət arasında olan birliyi üzərini kölgələməklə məşğul olurlar. Baxırsan ki, insanlar əziyyət çəkir, ancaq bu məmurlar onların fərsiz, İvec övladları keyif içindədir, eyş-işrət içindədir. Və elə təqdim edirlər ki, sanki bunların övladları çox bacarıqlı, qabiliyyətli, savadlı bir gənclər imiş və nail olduqları məqamlara özləri gəlib çıxıblar. Və kasıb övladları üçün bağlı olan qapılar varlı övladları üçün taybatay açılır. Kasıb övladları üçün, kasıblar üçün min cür imtahan, yoxlama, müsahibə adı ilə olan mərhələlər
varlı övladları üçün hamısı aradan çıxır. Və bu qədər problem yaradan qurumlar, bunlar nə düşünürlər, bu nazirlər nə düşünürlər? Bunlar nə zaman düzələcəklər? Bunlar bu davranışları ilə əhaliyə niyə zülm edirlər? Niyə insanları dövlətə qarşı qaldırmaq istəyirlər? Mən hesab edirəm ki, bu məmurlar qısa bir müddətdə öz fəaliyyətlərinə baxış keçirməlidirlər, düzəlməlidirlər, düzlənməlidirlər, dövlət başçısının tapşırıqlarını dəqiq şəkildə yerinə yetirməlidir, əhali ilə davranış qaydalarına yenidən baxmalıdırlar, insanlara xidmət etməyə çalışmalıdırlar. Əks təqdirdə onlar dövlətimizi, cəmiyyətimizi çox ciddi problemlərlə üz-üzə qoyacaqlar. Mən burada məmurlara səslənirəm. Qarabağı almış, Qarabağda zəfər qazanmış xalqa qarşı bu etdikləriniz böyük haqsızlıqlardır. Gec-tez siz cəzanızı alacaqsınız. Digər həmkarlarınızdan o həbsə düşən, əmlakı əlindən alınıb müsadirə olunan, işsiz, gücsüz qalan həmkarlarınızdan nazir, deputat, oliqarx, məmur həmkarlarınızdan nümunə götürün. Özünüzə bir dərs çıxarın, daha doğrusu. Və bu əməllərinizdən əl çəkin. Biz sizləri addım-addım izləyəcəyik. Bundan sonra da hansısa problemlərlə qarşılaşma olacaqsa, xalqa hansısa çətinliklər yaşadacaqsınızsa, biz o məsələləri buradan deyəcəyik, tənqid edəcəyik və hər zamanda xalqımızın yanında olacaq. Çox sağ olun, təşəkkürlər.